Peyğəmbər sallallahu əleyhi və səlləmi sevmək, imanın şirinliyini dadmaq üçün əsas amillərdən sayılır. Odur ki, sahabələr Peyğəmbər sallallahu əleyhi və səlləmi olduqca çox sevərdilər. Sahabələr onu öz doğmalarından da çox sevər və ona olan sevgilərini daim izhar etməyə çalışardılar. Kimisi ona, atam anam sənə qurban deməsi ilə, kimisi öz övladını ömrünün sonuna dək onun xidmətinə verməsi ilə, kimisi onu xatırladıqda bayılana dək höngür-höngür ağlaması ilə, kimisi uzun illər ona qovuşmaq həsrəti ilə yaşaması, hətta bu yolda malını itirməyə və kölə olmağa razılaşması ilə, kimisi öz yurdunu və doğmalarını tərk edib, onun yanına hicrət etməsi və ömrünün sonuna dək bir qarnı ac, bir qarnı tox onun məscidində qalması ilə, kimisi döyüşdə öz sinəsini ona sipər etməsi ilə, kimisi onu təhqir edən kafirlə son nəfəsinə dək vuruşacağına hazır olması ilə, kimisi də cihadda onu qoruyarkən canını fəda etməsi ilə öz sevgisini izhar etmişdir. Sahabələrin etdikləri əməllərin hamısı təqdirə layiqdir. Hamısının ayrı-ayrılıqda özünə məxsus gözəlliyi var. Vaxtımız azdır deyə, biz sizə bir hədisi, o mühtərəm sahabələrin sevgisindən xəbər verən ibrətamiz bir hadisəni danışacaq. Rəvayət edilir ki, Bədr döyüşündə Rasulullah sallallahu aleyhi və səlləm cərgələri düzəldərkən, Səvad İbn Huzeyyənin bir az qabağa çıxdığını gördü və ona, ey Səvad, arxaya dur, dedi. Sahabələrin sayı çox olduğundan, Səvad Rasulullah sallallahu aleyhi və səlləmin səsini eşitmədi. Rasulullah sallallahu aleyhi və səlləm ona yaxınlaşdı və əlindəki əsa ilə yavaşca onun qarnından vurub, dedi. Cərgədə dur, ey Səvad. Onda Səvad radiyallahu anh dedi, ya Rasulullah, sən məni incittin. Axı Allah səni haqq, ədaləti bərqərar etmək üçün göndərib. Onda Rasulullah sallallahu aleyhi ve sellem dedi, gəl, sən də məndən əvəzini çıx. Diqqət edin, qardaşlar. Rasulullah sallallahu aleyhi ve sellem demir ki, ey Səvad, məyər indi bunun yeridirmi? Sonra bu haqda danışaraq, sonra məndən bunun əvəzini çıxarsan. Sallallahu aleyhi və səlləm yerindəcə qul haqqını ödəməyə üstünlük verir. Kim bilir, bəlkə o döyüşdə Səvad şəhid olacaqdı və bir daha haqqını ala bilməyəcəkdi. Rasulullah sallallahu aleyhi və səlləm istəmir ki, kiminsə haqqı boynunda ikən Rəbbinin üzruna çıxsın. Beləliklə, Rasulullah sallallahu aleyhi və səlləm əlindəki əsanı sahabəsinə uzadır ki, gəlsin ondan əvəzini çıxsın. Səvad əsanı götürüb dedi, ya Rasulullah, sən məni üst geyimim olmadığı halda vurdun, sənin isə əynində zirihim var. Onda Rasulullah sallallahu aleyhi və səlləm əynindəki zirihi çıxartdı. Təsəvvür edin, həmin an, o biri sahabələr bu sahabəyə necə baxırdılar. Lakin sahabənin etdiyi hərəkət onların hamısını, hətta Peyğəmbər sallallahu aleyhi və səlləmi belə təəccübləndirdi. Səvad Rasulullah sallallahu aleyhi və səlləmə yaxınlaşıb onu qucaqladı və ağlaya-ağlaya onun qarnından öpməyə başladı. Rasulullah sallallahu aleyhi və səlləm dedi, ey Səvad, niyə belə etdin? Səvad radiyallahu anh dedi, ya Rasulullah, artıq şəhidlik məqamı yaxınlaşıb. Mən istədim ki, bu dünyada sənə göstərdiyim son ehtiramım bədənimin bədəninə dəyməsi olsun. Bunu eşidəndə Rasulullah sallallahu aleyhi və səlləm onun üçün çoxlu dua etdi. Radiyallahu anh. Allah bizləri də Peyğəmbərimiz sallallahu aleyhi və səlləmi bu cür çox sevməyi və onun
ən xırda sünnəsini belə yerinə yetirməyi müvəffəq eləsin.